Kürdəmirdə 2 il əvvəl törədilən oğurluq hadisəsinin üstü açılıb. Kürdəmir rayon polis şöbəsinin əməkdaşları tərəfindən keçirildilər. Əməliyyat-axtarış tədbirləri nəticəsində yanvarın 7-sində rayonun Bağman kəndi ərazisində yerləşən fərdi təsərrüfatların birindən 4 baş xırda boynuzlu heyvanı oğurlamaqda şübhəli beyinlər Ağsuroynu Abasxanlı kənd sakinləri Müşfi Quliyev və Nail Qəmbərov saxlanılıblar. Dindirilmə zamanı həm şəxslər törətdiklərini əməli etiraf ediblər. Şöbə əməkdaşları tərəfindən həm şəxslərin ətrafında aparılan əməliyyat tədbirləri zamanı Onların 2 il əvvəl törətdikləri daha iki oğurluq hadisəsinin üstü də açılıb. Belə ki, 2021-ci ilin iyul və noyabr aylarında Quliyev və Qəmbərov həmkəndliləri Nazim İsmayilovla birlikdə Qabaqçadan əl bir olaraq rayonun Bağman və Böyük Kängərlik kəndləri ərazisində yerləşən iki təsərrüfatdan ümumilikdə On hırdabuynuzlu heyvan oğurlamaqla zərər çəkmişlərə maddi ziyan vurublar. Həmin heyvanları isə dəsti özvləri dəyərlən ucuz qiymətə sataraq əldə etdikləri pulları öz aralarında bölüblər. Fakla bağlı Kürdəmir Raynpolisi şöbəsinin istintaq bölməsində cinayət işi açılıb, saxlanılan şəxslər barəsində həbs qəti imkan tədbiri seçilib. Onların digər analoji cinayət hadisələrində iştirakının olub-olmaması araşdırdılar.